evi çıxıb, zəhmət olmasa videoya sona daş baxın. Bir baxın da bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi kupçadır. Torpağın kupçasıdır, evə də kupça almaq olar. Fərdi mülkiyyət sənəddir. Evin yerləşdiyi yer Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsidir. Dayanacaqdan 50 metr məsafədə yerləşir. Yolu asfaltdır. Ətrafda tam yaşayışdır. Qiymət 65 min manat. Sağ tərəfdən də evin zirzəmisinə giriş var. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10-dur. Sağ tərəfdə qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. Dəhlizin sonunda sağda hamam və sanitar qovşaq. Bir yataq otağı, ikinci otaq və girişdə dəhlizdən solda isə mətbəx yerləşir. Mən elanı təkrarən yeniləyim. Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsində mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində 3 otaq həyət ev satılır. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 65 min manat. Real alıcıya indirim mümkün. Yerdən kürsülü və qoşadaşdır. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.